Salam dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Səhifəni bəyənib like etməyi unutmayın. Dəyərli izləyicilərim, sizlər üçün Masazırda gözəl bir yerdə 569 nömrəli marşrut xəttinə 5-6 dəqiqəlik məsafədə 3 otaqlı, geniş həyət bacası olan sizlərə ev təqdim edirik. Dəyərli izləyicilərimiz, yerdən 6-7 daş kürsülüdür. Belə bir evimizin üst fasadı var. Gözəl həyət baca dizayn edilib, ekran işləmələr vurulub, sərbəst şəkildə həyətinə bir dənə avtomobil daxil etmək mümkündür. Gözəl görkəmi var. Cüt daşla dörd bir tərəfdən cüt daşla inşa edilib. Padval sahəsinə giriş xodu da var, mümkündür. Nəmişlik, rütubət olmayan bir ərazidə, dəyərli izləyicilərimiz, 3 otaqlı, kupçalı, ipotekaya yararlı 55 min manata ev çıxartmışam sizlər üçün satışa. Kombi aparatının yerləri quraşdırılıb, xətlər atılıb, qazı, suyu, işığı daimi olan bir ərazidə. İstilik sistemi isə kombidir. Bismillah ilə evin içi ilə tanış olaq. Koridor sistemlidir. Sağda yerləşir evimizin geniş kvadrata malik mətbəx sahəsi, şəbəkə pəncərə öz həyətinə baxır. Spot lampalarla yığılmış tavan sahəsi var. Solda isə qonaq otağı. Geniş bir kvadrata malik qonaq otağımız var. Asma tavan, üzr istəyirəm, tavan sahəsi led işıqlarla yığılıb. Şəbəkə pəncərə isə öz həyətinə baxır. Çox gözəl dizayn edilib. TV stentin yerinə kimi quraşdırılıb, hazır bir vəziyyətdədir. Evimizin qonaq otağı ilə tanış olduq. Keçək digər sahələrlə də tanış olaq. Hamam tualet sahəsidir. Metlaqlar vurulub, tam hazır bir vəziyyətdədir. Son tamamlanma işləri gedir. Polunun metlağı qalıb, dəyərli izləyicilərimiz. Yataq otaqlarından biridir. Pəncərələrin qarşısını heç bir maneə tutmur. Evimiz kupçalıdır. İdeal bir yerdə yerləşir. Çox gözəl kvadrata malik 3 otaqlı evimiz 55 min manata satışa çıxarılıb. Səhifədə nömrəm var. Nömrə ilə əlaqə saxlayın. İstər Xırdalan, istər Masazır ərazisində hər büdcəyə uyğun satışda evlərim var. Gələn videolara dək çox sağ olun.